Quliyev Pərviz Zakiroğlu. Mən özüm burada Xankəndində doğulmuşam. 5 yaşında qaşqın düşmüşəm. 35 ildən sonra gəlmişəm öz vətənimə. Mən işsiz idim, işləmək üçün ərizə yazdım. Məni sonra çağırdılar, öz torpağıma işə yolladılar. İndi Xankəndində işləyirəm. Şəhərə təmiz su verməyə çalışırım. Su xəttlərində qazı olanda biz onu təmir edirik. İşimi sevirəm. Çox sevinirəm ki, öz torpağıma qayıtmışam. Dövlətimiz sağ olsun, şəhidlərimizə Allah rəhmət eləsin, yerləri cənnət olsun, qazilərimizə şəfaət eləyirik. Onların sayəsində biz öz torpağımızdayız.